Yasamal rayon məhkəməsində Azərbaycanlı əsirlərə işkəncə vermiş və digər cinayətlər törətmiş erməni terrorçuları Alyosha Xosrovyan və Ludvig Mkrtıçyanın növbəti məhkəmə prosesi keçirildi. Bakı Hərbi Məhkəməsinin hakimi Elbəy Allahverdiyevin sədrliyi ilə keçirilən məhkəmə prosesində dövlət ittihamçısı qismində baş prokurorun köməkçisi Mahir Abbasadə çıxış eləyirdi və bir neçə ittihamlar irəli sürüldü. Eyni zamanda zərər çəkmiş şəxslər də dindirildi və onlar özlərinin başına gətirilən faktları qeyd elədilər, onların başına gətirilən işgəncələri qeyd elədilər. Lakin həmişə olduğu kimi bu dəfə də erməni terrorçular özlərini qismən günahkar hesab elədilər. Maraqlı məqamlardan biri də zərər çəkmişlərdən biri Zahid Həsanov məhkəmə prosesində qeyd etdi ki, o Bakıda metro stansiyalardan birinin partlayışında ittiham olunan Azər Aslanovla birlikdə 1994-cü ildə əsirlikdə olub və o qeyd eləyib ki, Azər Aslanova təlimat verənlərdən biri də Ludvig Mkrtıçyan olub. Qeyd edək ki, məhkəmə prosesində ittiham olunan şəxslər Ludvig Mkrtıçyan və Alyosha Xosrovyan Azərbaycanlı əsirlərə qarşı müxtəlif işgəncələr verməkdə, bəşəriyyətə qarşı cinayətlər törətməkdə ittiham olunurlar və onlar Şuşa həbsxanasında, o cümlədən Azərbaycanın işğal olunmuş ərazilərində o zaman, yəni 1994-cü, 93-cü, 94-cü illərdə Azərbaycanın işğal olunmuş ərazilərində əsir kimi tutduqları şəxslərə qarşı müxtəlif işgəncələr verməkdə ittiham olunurlar və cinayət məcəlləsinin bir neçə maddəsi ilə ittihamlar irəli sürülüb həmin şəxslərə qarşı. Bu maddələr işgəncə, insanlıq əleyhinə cinayət törətmə, Azərbaycan sərhədlərini keçmə və o cümlədən qanunsuz hərbi dəstələr yaratma maddələridir. Qeyd edək ki, hakim Elbəy Allahverdiyev növbəti məhkəmə prosesinin iyulun 7-sində keçiriləcəyini qeyd etdi. Realda qalın, ən son məlumatları bizdən alın.